Əşsədir kimdir, zat kimdir, deyirəm olmaz iki dənə. Kim xəstədir? Kim dedi, sağa kim yazdı onu? Xəstədir. Xəzi müəllim, onu niyə yazdırsan? Hə, pəs sağa danışmır burada, nəyə çığırpar? Sən çığırsan, mən çığırmıram, sağa deyirəm, sağa kim yazdırır bunu? Seçki saxtakarlığı davam edir. Belə ki, Füzuli rayon 84 saylı seçki dairəsinin 36 saylı seçki məntəqəsində vətəndaş səsvermə kabinəsinə 2 bülitenlə daxil olub. Deyirəm, 2 dənəsi olmaz. Kater qoy yerini bilin. 2 dənə səsvermə olmaz, kater birini qoy yerini. Hə, bilirsən o kimdir? Hə, hər kimdir kater qoy yerini. Bülteni kesib verək, 2 dənə bülteni götürmüşsən, olmaz, hakimiz adı versin. Kater qoy yerini. Hakim bəlim, kater qoy yerini. Əşsədir kimdir, zat kimdir, deyirəm olmaz iki dənə. Kim xəstədir? Kim dedi, sağa kim yazdı onu? Xəstədir. Xəzi müəllim, onu niyə yazdırsan? Hə, pəs sağa danışmır burada, nəyə çığırpar? Sən çığırsan, mən çığırmıram, sağa deyirəm, sağa kim yazdı bunu? Yox. Mən haqqımı tələb edirəm sənə. Olmaz canım müəllim, Xəzi müəllim, niyə yazmışsın? Yox, niyə yazmışsınız? Da onu sən, mən o sənin müəllimdir. Müəllim də o gətirib kimisə başlayır. Mənim yoldaşım. Hayır, sizin də var. Mənim də yoldaşım gəlib özü verir eti. Gəlmir, çox olmaz. O gələ bilmir. Gələ bilmir. Olmaz, gətir bir özünü burda. Oldu, yaxşı, yaxşı. Həmisi yaxşı, həmisi yaxşı oldu. Sakin müəllimsən, biraz danışıraq fikir ver.